Salam, hər vaxt xeyir olsun. Masazırda Altınova məktəbə yaxın belə bir iki otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi həyətdə trap var. Həyət daşla döşənib. Yəni yarı da olsa navesi var. Bu sanitar qovşağıdır. Ev kupçalıdır. Pəncərələr dəmir barmaqlarla bağlanıb. Heç bir maneə kəsmir. Həyətə baxır. Bura bir otaqdır. Döşəməsi laminatdır. Kombi sistemi yerləri qoyulub. Yəni iki daşdan tikilib. Bu da ikinci otaqdır. Ev kupçalıdır. Bu da mətbəxidir. Start qiyməti 37 mindir, cüzi endirim olacaq. Diqqətinizə çox sağ olun, kanala abunə olmağı unutmayın.